Videonu izleyen herkesten beğenip kanala abone olmanızı xahiş edirəm ve rəylərdə öz fikirlərinizi bildirmenizi unutmayın. Müğənni Rəvan Qarayev şəxsi həyatından danışıb. Azinformas bizim mediaya istinadən xəbər verir ki, sənətçi qonaq olduğu səhər mərkəzi verilişində yenidən ailə qurub qurmayacağı ilə bağlı açıqlama verib. Üçüncü dəfə evlənmək istəmirəm, fikrim qətidir. Bu həyatda çox çətinliklərdən keçdim və qərarı aldım ki, növbəti dəfə evlənməyəcəyim, deyə Rəvan bildirib. Qeyd edək ki, Rəvan Qarayev rəsmi olaraq iki dəfə ailəli olub. O, ailə qurduğu hər iki xanımdan boşanıb. Rəvanın birinci həyat yoldaşı Əsmərdə 15 yaşlı Ayan adlı qızı, ikinci həyat yoldaşı Günaydan isə 9 yaşlı Xalidə adlı qız övladı var.